Gəncədə yerləşən qəbristanlıqların ərazisinin tullantılarla çirklənməsi yaxınlarının qəbirlərini ziyarətə gedənlər görməmiş deyil. Rast gəlinən mənzərənin heç də ürəkaçan olmadığını birmənalı şəkildə söyləmək olar. Bəzi hallarda tullantıların vaxtında yığılmaması, digər tərəfdən elə bəzi ziyarətlərə gələnlərin tərəfindən natəmizliyin yaradılması qəbristanlıqda zibil qalıqlarının yaranmasına səbəb olur. Laqeydliyin yaratdığı bu hal isə ölən yaxınlarımızın və onların ətrafında uyuyanların ruhuna hörmətsizlikdən başqa bir şey deyil. Əzizim qardaşım şəhiddir, qardaşımın üstünə gəlmişik. Yəni təmizliyimizə təmizlikdir, gərək özümüz də rəiyyət eləyək də təmizliyə. Çünki orada zibil qablarını orada qov, hamısını qəbirlərin arasına tökülər. O da bizim qəbirlərimizə, bizim şəhidlərimizə, yəni təqdir deməkdir də. Sakinlərə demək lazımdır ki, bax bu qədər zibil qabları var, hər şərait var. Zəhmət olardı, yəni onu atardılar zibil qutularına, qəbirlərinin arasına yox. Gülab qablarıdır, nə bilim dəsmallardır, butulkalardır, siqaret karobkalarıdır, yəni bunları. Başqa, yəni ona təmizliyə rəayət eləsələr, lap yaxşı gözəl olar. Yəni ki, hər tərəf təmiz, səliqəli belə. Bu məkana son mənzildə deyirlər. Tədricən bütöv bir nəslin, yığın-yığın insanların talelərinin sona çatdığı ünvan, qəbirsanlıq. Hər birimizin ən azı ildə bir neçə dəfə ziyarət etdiyimiz qəbirsanlıqların ərazisi, əksər hallarda küləyin gətirdiyi salafan torbalarla və digər əşyalarla zibillənir, öz əzizlərini ziyarətə gələn sakinlərin laqeyd yanaşması antisanitar vəziyyətin yaranmasına gətirib çıxarır. Birinci növbədə qəbir sahiblərinə nəzərinə çatdırmaq istəyirəm ki, hər bir qəbir sahibi öz qəbirini təmiz saxlamalıdır. Bunun üçün bəzi hallarda şikayətlər olur. Şikayətlər olur ki, mənim qəbrim üstünə zibil atıblar. Bu da haqlı narazılıqlara səbəb olur. Bunlara çağırırıq ki, bu zibilləri ya zibil qutularına atsınlar, ya da yol kənarına qoysunlar, çünki 10 gündən bir maşın gəlir, həmin zibilləri yığıb aparır. Əsrlər boyu insanoğlu itirdiyi həyat dostunun, müəlliminin və ya özündən əvvəl yaşamış böyüklərin məzarı kənarına gəlib, onlara qəlbini atıb, onunla danışıb və məzar sahiblərinin onun danışdıqlarını eşitdiyinə inanır, illər keçsə də bunu davam etdirir. Gördüyünüz bu məkan bir çoxlarımızın, əzizlərinin, yaxınlarının uyuduğu yerdir. Ziyarət etdiyimiz, müqəddəs bildiyimiz bu məkanlarda kimliyindən aslı olmayaraq kim dəfn olunursa, onun ruhuna hörmətlə yanaşmalıyıq. Natəmizliyə diqqət etməliyik və təmiz saxlamalıyıq. Valeh Anaroğlu, Kamran Laycov, Gəncə.